Prezidentin imzaladığı əfv sərəncamı ilə azadlığa bırakılan ictimai şəxslərin bəzilərinin adları bəlli olub. Qafqazinfo'nun verdiyi xəbərə görə, Nardaran hadisələri ilə bağlı azadlıqdan məhrum edilən 7 nəfər əfvə düşüb. Bundan başqa, şantaj yolu ilə pul almaqda təqsirli bilinən şair Sadar Şəkərli, narkotik ittihamı ilə tutulan AXCP fəalı Elnur Fərəcov, Kristal Hall'da terror törətməkdə təqsirləndirilən Valeh Abdullayev və icaba qadağa qoyulması ilə bağlı keçirilən aksiyada tutulan 2 nəfər əfv edilib. Əfv sərəncamına düşən hansı siyasi məhbuslar var? Onların adlarını açıqlaya bilərsinizmi? Bizim üçün şəxsin fəal, qeyri-fəal olması deyil, əfv komissiyasından bağlı müraciətlərə baxar, kim vəsadətlərə baxar. Hər kəsə də qanun çərçivəsində müddət bəstəmişdir. Bütövlükdə 634 nəfər əfv sərəncamına daxil edilib. Həmin şəxslərdən 614-ü Azərbaycan mərmiti öz cəzasının qalan hissəsini çəkməkdən azad edilib. 20 nəfər isə Azərbaycan mərmitinin əlaqədar olmayan cəzalardan azad edilmişdir. Onlar sırasında müxtəlif, belə deyək, sizin təbrizcə desək, müxtəlif siyahilərdə adları olan şəxslər də var, 12 nəfər. Bunlar Nardaran hadisələrində olan şəxslərdir. Eyni zamanda Avrovision müsabiqəsi ərəfəsində onunla bağlı, o terror və digər məsələlərlə bağlı adları hallanan şəxslərdən ola bilər. Yəni o hadisələr, Eurovision hadisələri ərəfəsində olan şəxs, Eurovision ərəfəsində olan cinayət ilə bağlıdır. Eyni zamanda Təhsil Nazirliyi qarşısında kütləvi ixtişaşlar iştirak edən şəxslərdən var. Həmçinin Azərbaycan Xalq Cəbhəsi Partiyasının İsrar Rayon Şöbəsinin Gəlirlər Komitəsinin üzvü var. Həmçinin jurnalist Sadar Şəkərli, Əzizoğlu Şəkərli, bu da bilirsiniz, o da azad edilən şəxslər sırasındadır.